artık İran'la Amerika Birleşmiş Devletleri arasında nüve anlaşması ile bağlı sazişin metni demək olar ki razılaşdırılıb hazırdır. İsrail ve Suudi Arabistan'ı keskin narazıdır. Mesela benim aldığım məlumata göre keçen hafta sonu, hafta sonu 6 bazar Mossad'ın rehberliğinde, yani Mossad'ın başçısının rehberliği altında bir grup Amerika'da çok gizli, kapalı, məxvi danışıqlar aparıb, çok ciddi. Müdafiə Naziri de Washington'da idi. İndi məsələn, bugün oxudum ki, rəsmi açıqlama bundan ibarət ki, hələ bu həftədə güya səfər olacaq. O səfər haberi bir söz yoxdur. Görünür ki, bu danışıqların nəticəsi Tel-Əviv'də müzakirə olunub, təkrar yəqin. İkinci bir görüş olacaq. Və xüsusən də Mossad çox qəti əleyhinədir və hətta dünən axşam informasiya xəbər kanallarına belə bir məlumat düşdü ki, güya artıq İsrail Müdafiə Nazirliyi orduya İrana hücum üçün göstəriş verib. Amma bu sonradan təsdiq olunmadı. Təsdiqin amma Biden tapmadı. İsrailin baş nazirinin danışması. O deməkdir ki, deməli bu məsələlər müzakirə olunur və İsrail daima vurğuluyor ki, baxmayaraq ki, indi deyirlər ki, İsraildə də fikir ayrılığı var. Mossad daha sərt mövqədədir. Müdafiə Nazirliyi və hərbi kəşfiyyat bir qədər fərqli mövqədədir. Mossad deyir ki, əgər bu saziş imzalansa düzdür, ertələnəcək, amma uzağı bilirsiniz də bu sazişin imzalanacağı halda gələn məlumatlar göstərir ki, ancaq Biden hakimiyyəti dövründə nəzərdə tutulub. Yəni 24-cü il seçkilərinə qədər. Deyir ki, yaxşı, 24-cü il seçkilərinə qədər deyir ki, donduruldu. Ondan sonra 9 aydan, 6-9 ay İrana lazımdır ki, atom silahını düzəltsin. Amma saziş imzalanmasa, Mossad deyir ki, uzağa bir aya İran nüvə silahı əldə edəcək. Ona görə də İranın bəzi obyektlərinin təxirə salınmadan vurulması məsələsi İsraildə gündəmdədir. Yəni bu günlərdə, bu istiqamətdə də kəskinləşmə ola bilər. Kəskinləşmə yaradacaq digər bir inkişaf da İranın Rusiyaya dronlar verməsidir. Şahid 129 və 191 dronlarını. Biri kəşfiyyat, biri isə kəşfiyyat zərbə dronlarıdır. Və bu da bu Amerikan vurulmuş Predator dronuna analoji olaraq, demək olar ki, onun kopyası, çıxanmış kopyasıdır və dəqiq bilinmir texniki xarakteristikalar, amma ciddi silah hesab olunur. Bu olacağı halda Amerika-İran münasibətləri necə olacaq? Yəni, bunun təsdiq olunacağı halda. Yəni, Amerikanın Ukrayna vasitəsilə, belə deyək, əslində vəkalət müharibəsi apardığı bir vaxtda Rusiya qarşı İranın Rusiya belə kritik yardım etdiyi bir vaxtda Amerika, Biden administrasiyası İranla nüvə sazişinə gedəcəkmi? Və onda İsrailin müxalifətin Amerika daxilində, çöldə isə İsrailin və Səudiyyə Ərəbistanı və müttəfiqlərin münasibətini olur. Halbuki Amerikaya bu dəqiqə dünya bazarına əlavə neftin çıxması və qiymətlərin düşməsi eyni zamanda Qərbi Avropaya, Avropa Birliyinə çox lazım. Görürsünüz ki, nə qədər gərgin bir vəziyyətdir və bu baxımdan İranın Zəngəzur dəhlizi ilə bağlı mövqeyini, Ermənistanla münasibətlərinin və Rusiya ilə yeni dövrdə münasibətlərinin xarakterini nəzərə alsaq, görürsünüz ki, vəziyyət amma İranın səfiri dedi ki,